Həzrət Abbas əleyhissalamın şücayəti və fədakarlığı. Ravi deyir, susuzluq İmam Hüseyn əleyhissalama çox əziyyət verdi. O həzrət qardaşı Abbasla birlikdə Fərat çayının sahilinə gəldi. İbn Sədin qoşunu hərəkətə gəlib, Həzrət İmam Hüseyn əleyhissalamın üzünə yolu bağladılar. Bu vaxt Bəni Darim qəbiləsindən bir nəfər Həzrətə tərəf bir ox atdı. Ox Həzrətin mübarək ağzına dəydi. İmam Hüseyn əleyhissalam oxu çıxarıb əlini qanaxan tərəfə tutdu. Ovcu qanla dolandan sonra yerə töküb buyurdu. İlahi, Peyğəmbərin övladına bu cəmaatın etdikləri zülmlərdən sənə şikayət edirəm. Sonra düşmənin qoşunu İmam Hüseyn əleyhissalamla Həzrət Abbasın arasında fasilə salıb Həzrət Abbası mühasirəyə aldılar. Onlar hər tərəfdən Həzrəti mühasirəyə alıb şəhadətə çatdırdılar. İmam Hüseyn əleyhissalam Həzrət Abbasın şəhid olduğuna görə çox ağladı. Bu haqda şair belə deyir. İmam Hüseyn əleyhissalamı öz müsibətində ağladan şəxs üçün matəm qurub ağlamaq, başqa insanlar üçün ağlamaqdan daha da layiqlidir. Həmin şəxs öz qanına bulaşmış Hüseynin qardaşı Əbülfəzldir. Həzrət Əbülfəzl Hüseyn əleyhissalamı ilə həmkarlıq etdi və heç bir maniyə onu bu həmkarlıqdan uzaqlaşdıra bilmədi. Həmçinin susuz olduğu zaman Fəratın suyuna çatdıqda belə, qardaşı Hüseyn əleyhissalam susuz olduğuna görə Fəratın suyundan içmədi.